Mülayim hava şəraiti davam edəcək. Belə ki, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 26-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu 18-23 dərəcə isti olacaq. Bölgələrə hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin 26-sı gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimal olunur. Havanın temperaturu 25-30, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti olacaq. Belə ki, bugün və sabah ölkə ərazisində hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir.